İstehkamçılarımız qardaş Türkiyədən gələn istehkamçılarla birlikdə azad edilmiş ərazilərdə mina və partlamamış döyüş sursatlarından təmizləmə işlərini davam etdirirlər. Artıq 7000 hektardan çox ərazi təmizlənərək müvafiq dövlət qurumlarına təhvil verilib. Bu dəfə işğaldan azad edilən Füzuli və Cəbrayıl rayonları ərazisində mina təmizləmə əməliyyatlarının aparıldığı sahələrə media tur təşkil olunub. Media nümayəndələri 50 mexaniki maşınlarla və mina axtaran itlər vasitəsilə həyata keçirilən mina təmizləmə işlərinə baxış keçiriblər. Media turun əsas məqsədi Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrinin Ali Başkomandanın göstərişinə uyğun olaraq Azərbaycan ordusunun və Türkiyə Silahlı Qüvvələrinin mühəndis istehkamçılarının birgə fəaliyyətini işıqlandırmaqdır. Media tur çərçivəsində biz Türkiyə Silahlı Qüvvələrindən gəlmiş mühəndis istehkamçıların fəaliyyətini, eyni zamanda da Azərbaycan ordusunun mühəndislərinin mina ərazilərinin, işğaldan azad olmuş ərazilərin minalardan və partlamamış sursatlardan təmizləməsi prosesini əl ilə və təlim itləri ilə, eyni zamanda da Azərbaycan ordusuna yeni daxil olmuş texniki avadanlıqlarla bu təmizləmə prosesini işıqlandırmaqdır. Ərazilərin mexaniki mina təmizləyən maşın markalı texnikalarla təmizlənməsi davam etdirilir. Həmin texnikalar 500 metr məsafədən idarə olunur. Mema tipli texnikalar bildiyimiz kimi 20 ədəd alınması planlaşdırılıb, onun tam yarısı Azərbaycana gətirilib, hal-hazırda işğaldan azad olunmuş ərazilərdə mina və partlamamış döyüş sursatlarının təmizlənməsi tapşırığını yerinə yetirir. Bildiyimiz kimi bu mema tipli texnikalar ölkəmizdə ərazilərin təmizlənməsində həm sürətli hərəkətinə çox gözəl bir effekt verir və insanların təhlükəsiz məsafədə olub idarə edilməsi üçün daha gözəl effektlidir. Qeyd edək ki, işğaldan azad edilmiş ərazilərdə daha çox tank və piyadə əleyhinə minalara rast gəlinir.